Bugündən Azər İstilik Təchizat ASC həm Bakıda, həm də regionlarda istilik təchizatını dayandıracaq. Bunu Səhmdar Cəmiyyətinin rəsmisi Rafiq Əliyev bildirib. Bununla belə, onun sözlərinə görə bəzi dağlıq və dağətəyi rayonlarda istilik təchizatı mayın 1-nə qədər davam edəcək. Bugündən ümumilikdə 3800 yaşayış binasına, həmçinin layihə üzrə 287 orta məktəbə, 162 uşaq bağçasına, 160 səhiyyə müəssisəsinə və 1800-ə yaxın digər sosial təsərrüfat obyektinə verilən istilik dayandırılacaq. Bu isə 559 qazanxana və 90 istilik məntəqəsinin fəaliyyətini dayandırması deməkdir. Onu da qeyd edim ki, bu qərar isti su ilə təmin etdiyimiz abunəçilərə şamil edilmir, deyə Əliyev qeyd edib. Azərbaycanda hər il istilik mövsümü noyabrın 15-də başlayar, növbəti il aprelin 15-də başa çatıb. Ötən il Azər İstilik Təchizatın Azərbaycan Dövlət Neft Şirkətinin Azərqaz İstehsalat Birliyinə 18 milyon manat borc olması səbəbindən əhaliyə istiliyin verilməsi noyabrın 18-nə qədər yubanmışdı.